Her zaman qeyd edirik, bu gimnaz ilk böyüklər yaş qrupunda çıxış etdiyi zamanlarda boyuna görə həqiqətən çox marağa səbəb olmuşdu, çox böyük marağa. Buna baxmayaraq bacarığı göz önündədir, hədsiz çox uğuru var. Görək bu Avrokubokda özünü necə təmsil edə biləcək. Oh, imagine a land, it's a faraway place where the caravan camels roam. Come on down, stop on by, hop a carpet and fly to another Arabian night. Arabian nights, like Arabian nights, they seem to excite, take off and take flight to shock. Bulgaristan təmsilçisi Stilyananın çıxışını izlədik.